Amerikalılar ve Britanyalılar bütün dünyanı kamikaze ile təmin eden kabillere hücum hazırlayırlar. Bunu Rusya Prezidentinin köməkçisi Nikolay Patrushev Kommersanta müsahibəsində bildirib. O söyləyib ki, mövcud məlumatlara göre Amerikalılar ve İngilizler şimal axınında təxribat törətməyi, öz iqtisadi maraqlarını təmin etmək üçün bir yol hesab edirlər. Odur ki, yeni infrastruktur layihələr, o cümlədən bütün dünyada rabitəni təmin edən dəniz fiber optik kabellər onların hücumuna məruz qala bilər.